Harba başlayandan sonra gitti muharibiye. Ayın 7'si biz ondan, oktyabrın 7'si danışmışız hamımız. Hamımız danışmışız, 7'sinden sonra kesildi əlaqəmiz. Ha, şehit oldu da orada. Güləriz, istiqanlı, dostpərəst, qohumpərəst, dəliqanlı bir oğlan idi. Qardaşı telefon vasitəsilə yığdı, dedi ki, hardasız? Dedi ki, mən elə buralardayam. Sonra elə hər dəfə dedi, buralardayam. Kəndimizə şəhid gələndə mən ona dedim ki, qardaş, özündən məyğat ol. Dedi, ay mama, sən sevin ki, mən bu paltarı əynimə giymişim. Ondan sonra bir xəbər gəlmədi, bir də oktyabrın 30-u, 29-u gecə saat 1-də şəhid xəbəri gəldi. Hərbiçi kimi də işləyib, hərbiçi kimi də dünyasını dəyişdi. İzzət hərbiyə olan sevgisi onu əskərlikdən elə əskərlik çəkdiyi Füzuli ərazisində şəhid oldu. Hərbiyə qəbul olandan sonra bir neçə aydı kursları bitirdikdən sonra evə gəldi. Bildirdi ki, atama dedi, ata, siz bilirsiniz mən hara işə girmişəm. Yəni bizə də maraqlı gəldi ki, biz onu hərbinin başqa bir yönünə yönləndirmişdik. Dedim, mən elə bir yerə işə girmişəm ki, həmlə, xüsusi əməliyyat taburuna, sırf həmlə müharibə istiqamətində döyüşçü yetişdirilən qrupdur. Yəni, mən fəxr edirəm ki, o qrupa daxil olmuşam. Və biz də razılaşdıq onun sevgisinə, onun hərbiyə olan istəyinə razılaşdıq və 2020-ci il, sentyabr ayının 27-si və döyüş başlayıb, döyüşdə də ki, ilk irəliləyən qruplara lardan biri də İzzət ilə qrupudur, həmlə xüsusi əməliyyat taburu. İzzətlə mütəmadi olaraq ara sıra 4 gündən bir, 3 gündən bir əlaqə yaradırdıq. Hər əlaqə yaradanda o qədər ruh yüksəkliyi var idi ki, danışıqlarından elə bir heç bir müharibə yoxdur, hər şey qaydasındadır. Yəni o hissi bir qram bizə yaşatdırmırdı. Allahdan arzumuz oldu ki, qazilərimizə Allah şəfa versin, tez sağalsınlar, şəhidlərimizə rəhmət eləsin və şəhid ailələrimizə dərin-dərin səbr arzulayıram.